ərzində bizə müraciət edən xəstələr arasında ən çox rast gəldiyimiz şikayətlər köp və şişkinlik şikayətləridir. Köp və şişkinliyin çox səbəbləri vardır. Birinci səbəbi qidalanma tərzi. Yəni qidalanma qısa bir müddətdə sürətli və çeynənilmədən olarsa, köp və şişkinlik olacaqdır. İkinci səbəb köp yaradan qidalardan çoxlu istifadə olunması. Bunlara paxlalı, lobyalı, noxud və çoxlu miqdarda kələm və brokolinin istifadəsi də köp əmələ gətirəcəkdir. Üçüncü səbəb əlbəttə ki, həzm sisteminin uzun müddətli xroniki xəstəlikləri, bunlara qastrit, bağırsağın iltihabi xəstəlikləri, SIBO sindromu, mədə-altı vəz, öd kisəsi və öd yollarının xəstəlikləri də şişkinliyə və köpə səbəb olacaqdır. Və həmçinin insanlar arasında onlarda stres və əsəb gərginliyi ilə bağlı olaraq da köp və şişkinlik yarana bilir. Ona görə bu səbəbləri tam olaraq aydınlaşdırmaq üçün müayinələrdən keçmək vacibdir.